Sentyabrın 15-i saat 9 olan məlumatda əsasən ölkə ərazisində müşahidə olunan yağıntılı hava şəraiti sentyabrın 14-ü gündüz saatlarında tədricən kəsilib. 15-i gecə və səhər hava sabit, əsasən yağmursuz keçib. Düşən yağıntının miqdarı bəzi bölgələrdə 6 mm-də qeydə alınıb. Şəmkir, Şamaxı, Qrız, Erikdə duman müşahidə olunub. Bugün Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək, havanın temperaturu gündüz 21-26 dərəcə isti olacağı gözlənilir. Azərbaycanın rayonlarında isə havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək, havanın temperaturu gündüz 23-28 dərəcə, dağlarda isə 12-17 dərəcə isti olacağı gözlənilir. Eləcə də Qarabağ və Şərqi Zəngəzur zonasında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə və səhər duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gündüz 8-13 dərəcə isti olacağı gözlənilir.